Hansı? Bir tane. Bir elə gedən. Bu əkin yerləri görür. Ha. Hə, oraya ilə gedən. Əkin yerim bax tərəfinə gedər. Bu tərəfdə. Hə, hə. Bəs burası Bozlu dərəsi. Hansı? Bəli, gedən. Minkən Bozlun dərəsi, deyilmi? Bə, bəndəki dərə Xanəzənin dalına gedir. Xanəzənin dalına gedir o tərəf. Minkən də Xanəzənin dalına. Sən ona bax, o dağın düz təpəsinə yol çəksək görsədi. Ar. O kənd hansıdır? Bu da ziyarətdən bu tərəfə deyir. Fikir versən o da. Da. Bizim kendi familiyle gelip kalan kişinin kendidir. Dehan da, Müslümanı. Orada tez haraftı. Orada tez haraftı. Orada. Tez haraftı. Dehan da, Müslümanlar da. Ziyarattı. Ziyarattı. Gedir. Üzerine dolanlar. Sofulu. Daxtumaz. Canım sana desin. Çunlu göl. Çınlı göre.